Günümüzdə insanlar öz varlıqlarının ən böyük məqsədi olmağa layiq və insanı insan edən əsl səbəbi həqiqət və ədaləti axtarma istəyini itirməkdədirlər. Gəlib keçən və kiçik zövqlər uğruna həqiqət və ədalət heç əhəmiyyət verilmədən asanca dəyişdirilir. Keçmişin böyük beyinləri tərəfindən kəşf edilən və gedərək artan elmimiz həyatın ən qəribə sirlərini açığa çıxarır. Ancaq bizlər ehtiyaclarımızın ardınca qaçarkən onların fərqinə vara və bu sirli işarələrə şahid ola bilmirik. Ruhlarımızı qaranlıq çağlarda həbs edən ön yargılarımız bu gün də böyük hikmətlərə və onların da həqiqi anlamlarını görməyimizə əngəl olmağa davam edirlər. Bu film müstəqil tədqiqatçılar, filosoflar, teologlar, dil alimləri və riyaziyyatçılar tərəfindən hazırlanmışdır. Bu layihə möhtəşəm, ancaq hələ də geniş kütlə tərəfindən tanınmamış elmi bir kəşfi, Quranın yaxın tarixdə kəşf edilmiş sirli kodlamasını ifadə edir. Önümüzdəki yarım saatlik bir müddət ərzində qəlibləşmiş bütün bildiklərinizi bir kənara qoymağa çalışın və bəlkə də kainatın ən böyük işarələrindən biri sadə və parıldayan gözəlliyi ilə sizə də görünəcəkdir. Həqiqət nədir? Həqiqəti tapa bilmək üçün ilk öncə bilgi anlayışını anlamaq lazımdır. Biz hansı yolla və necə bilə bilirik? Hər birimiz bu suallara cavab tapa bilmək üçün lazım olan ünsürlərlə təchiz olunmuşuq. Duyğu orqanlarımız, məntiqimiz, zaman və yaşayışımız. Həqiqət, bilgi, anlam. Varlıq, gerçəklik, doğruluq və var olmaq. Bu sözlər ifadə edildiyində hər birimiz nəyin deyilmək istənildiyini başa düşər ya da bir yolla hiss edərik. Elə isə bu anlayışların arxasında dayanan nədir? Həqiqətən bir təmələ mi dayanırlar? Həqiqət nədir və onu necə tapa bilərik? Hətta onu axtarmaq üçün mücadilə etməyə dəyərmi? Həqiqəti ancaq ağıl yolu ilə tapmaq mümkün olduğunu sübut edən ilk insan Sokrat oldu. Cəhalətin pisliyə, bilginin elmin isə yaxşılığa bərabər olduğunu bildirmişdi. Onun bu kəşfi tarixdəki ilk əxlaqi sistem olaraq tarixə düşdü. İnsanların qidalanmağa ehtiyac duyduğu kimi bilgiyə və elmə də ehtiyac duyan canlı olduğunu göstərdi. O tarixdən etibarən həqiqi bir insan ola bilmək üçün fərdin azad şəkildə düşünə bilməsi və həqiqətə vurulması mütləq idi. İnsanlığın ilk tərifi Sokratın tələbəsi Platon tərəfindən irəli sürüldü. İnsanların iki ayaqlı, geniş dırnaqlı, elmə və bilgiyə açıq və məntiqə dayanan bir növ olduğunu qeyd etmişdi. Platon insana tərif verərək həqiqət teoreminə öz ağlını və məntiqini tətbiq etmiş oldu. Bu məşhur Yunanlı filosof insan düşüncəsinin təməlində qavramsal və idealist bir quruluşu olduğunu kəşf etdi. Bu kəşf isə insanların haqsız mühakimələrindən, gəlinək və ənənələrin dağıdıcı gücündən təmizlədi və həqiqətə gedən yolun ön açılmış oldu. Platonun tələbəsi Aristotel düşünmə qanunu olan formal məntiqi kəşf etmişdi. Descartes tərəfindən çıxarılan məşhur düstur düşünürəm, elə isə varam, hər insanın müstəqil olaraq sağlam və güvənilir bilgi əldə edə biləcəyini ortaya qoydu. Elə isə bu insanları həqiqətə axtarmağa yönəldən şey nə oldu?
Çoxluğa qarşı çıxmağı, malını, mülkünü, dostlarını və hətta öz həyatlarını belə yolda fəda etməyi nə üçün seçdilər? Bunun anlamlı bir cavabı var. Allah. Axtarış müddətinin başlamağı ilə filosoflar Allahın varlığını təyin edən rasional düşüncələr kəşf etdilər. Həqiqət demək, gözəl demək idi və nəhayət bilgi Allah ilə anlam ifadə oluna bilirdi. Doğuluşdan gələn tanrı düşüncəsi böyük filosofların öz iç dünyalarında kəşf etdikləri bir qığılcıma çevrildi və bu qığılcım zaman zaman insanlıq tarixinə aydınlıq gətirən işığa dönüşdü. Həqiqətə yönəlik evrənsəl bir kriteriya axtarışının üstündən əsrlər keçdi və nəticədə belə bir kriteriyanın varlığı kəşf edildi. Bu kriteriya məntiqin yaxın qonşusu olan riyaziyyat idi. Məntiq və riyaziyyatın təməllərində qayda, qanun, düzən olduğunu görür. Bu düzənin kəşf edilməsi, düzülən sıralamaların görülməsini və beləliklə hadisələrin inkişafını öncədən müəyyən etməyə imkan verir. Riyaziyyatın zərif gözəlliyi və güvənirliyi müasir elmin ortaya çıxmasına şərait yaratmışdır. Bugünümüzdə isə elm insanlığın ən böyük problemləri ilə üzləşməkdədir. Tanrı həqiqətən də varmı? Və bu problemin sağlam düşüncə ilə müzakirəsinə riyaziyyat yaxından köməklik etməkdədir. Kainatın başlanğıcı ilə bağlı günümüzdə geniş olaraq qəbul edilən standart açıqlama Big Bang nəzəriyyəsi riyaziyyat ilə müəyyən edilmişdir. Bu nəzəriyyəyə görə kainat sıfır həcmindəki bir nöqtənin partlaması ilə başqa bir ifadə ilə desək yoxdan var olmuşdu. Big Bang nəzəriyyəsi fəlsəfə, din və elm arasındakı səddi dağıdaraq Allahın varlığına işarə edən gələnəksəl ənənəvi dəlillərə güvənirlik qatmışdı. Ancaq bu dünyanın daha da incələnməsi və ölçü işlərinin aparılması prosesinin içində elm cavablanması mümkün olmayan bəzi sualları da açıqlamış oldu. İlk olaraq maddə, enerji və boşluğun bir başlanğıcı olduğu kəşf edildi. Bir başqa deyişlə zamandan əvvəl zaman var idi. Yəni, kainat və dünya bir anda ortaya çıxmağa başlamış, yaradılmışdı. Elə isə bu dünyanı inşa edən kim idi? İkinci olaraq fizika qanunlarının da yaradıldığı və çox həssas ayarlarla tənzimləndiyi müəyyən edildi. Kəşf etdiyimiz təbiət qanunlarının təsadüf nəticəsində meydana gələ bilməyəcəkləri artıq aydın olmuşdu. Elə isə bu fizika qanunlarını əvvəlcədən kim ölçüb və necə müəyyən etmişdi? Daha da qəribəsi, bizim doğuşdan gələn anlama qabiliyyəti təbiət qanunlarını dərk edə biləcəyimiz şəkildə tənzimlənmişdi. Qanunları anlaya bilən zehnin dizaynı, kainatın inşa müddətində möhtəşəm bir tənzimlənmənin olduğunu göstərən açıq bir işarə, dəlil olaraq qəbul edildi. Necə olur ki, biz bir şeyləri bilə və anlaya bilirik? Elmi tədqiqatlar, kosmosun və insanlığın var olması səbəb ortaq bir şey olduğunu göstərməkdədir. Ən böyük ağıllar, dünyadakı müşahidə edilə bilən düzənin və dizaynın sadəcə bir yaradıcı tərəfindən açıqlana biləcəyindən əmin olmuşdular və əgər ən yaxşılarımız həqiqətən də haqlıdırlarsa, belə bir tanrı bizi başlı başına buraxmış ola bilməz. Allah yaradılmış aləmi və bu aləmin bir parçası olan özümüzü anlamaq üçün yaxşı və xeyirli işlər görən və səmimiyyətlə cəhdlər göstərən insanlarla ağıl yolu ilə əlaqə qurmağa davam etməkdədir. Sizdə maraq oyandıracaq, təsir edici bir həqiqəti göstərmək istəyirik. Biz ona dəlil, işarə ya da möcüzə deyirik. Min ildən çox müddət öncə yazılmış qədim bir kitabdan, fiziki olaraq var olan həqiqi bir kitabdan bəhs edirik. Sizə haqqında danışacağım kitab dərin mənası olan fəlsəfi və əxlaqi sistemi özündə əks edən elmi və riyazi sistemlər özündə cəmləyən bir kitabdır. Cavabların bütünlüyü və dərinliyi üzərində düşünülən zaman ortaya çıxan hisslər insanın gözlədiyi qani ediciliyi və gözləntiləri qarşılaya biləcək səviyyədədir. Və Tanrı varmı sualının cavabı şübhəsiz ən vacib olanıdır.
kitab əlverişli, anlaşılır bir yol ilə Tanrının varlığını təsdiqləyir və eyni zamanda bizim bilməyimizin lazım olduğu mövzulara da tamam açıqlıq gətirir. Haqqında danışılan tutarlı dəlil isə kitabın mətninin içərisində kodlanmışdır. Kitab kompleks olaraq riyazi sistemlə bina edilmiş, hərflərin, sözlərin və bölümlərin riyazi sayları üzərinə qurulmuş riyazi bir sistemdən danışırıq. Bu kitab Qurandır. Pifagor, Sokrat, Platon, Aristotel, Farabi, İbn Rüşd, İbn Sina, Kopernik, Galiley, Newton, Xenofon, Descartes, Pascal ve başkaları. Bu insanlar ağıllarının vasitəsilə Tanrının gücü və yaradılışını anlamağa cəhdlər göstərdilər. İlahi izləri tapmaq üçün dünyada etdikləri kəşflər onların müxtəlif bilgilər əldə etməsinə səbəb oldu və yaşamaqda olduğumuz dünyanı bir anda şəkilləndirmiş oldular. Bu insanların kəşfləri yaşadıkları dövrlərdə inqilabı dəyişikliklərə yol açdı. Düşüncələri sayəsində texnologiya və elm kimi sahələrdə möhtəşəm nailiyyətlərə imza atdılar.